Naxçıvan Muxtar Respublikası Ali Məclisinin səbək sədri Vasif Talıbov istifa verməmişdən bir gün əvvəl Bakı şəhərindən Naxçıvana qayıdıbmış. Bu barədə TASS məlumat yayıb. Məlumata görə, həmin gün Vasif Talıbov ilk dəfə hava limanının prezident çıxışından istifadə etməyib, xidməti maşını onu təyyarənin trapının yanında qarşılayıb. O, digər deputatlar kimi Naxçıvan Beynəlxalq Hava Limanının VIP salonundan keçib Vasif Talıbov və oğlu Seymour Talıbov qarşılayaraq öz şəxsi avtomobili ilə Naxçıvan şəhərinə aparıb. Həmin günədək Vasif Talıbov Bakı şəhərinə gəlib qayıdarkən hava limanının prezident salonundan istifadə edirdi. O ərazi digər sərnişinlər üçün qapalı idi, yəni Vasif Talıbov hava limanının ərazisində heç kim görmürdü. İstifasından bir gün əvvəl isə Talıbov adi sərnişin kimi Naxçıvana qayıdıbmış.